benim 400 nəfər qonağım var. Nə? Moskvada 400 nəfər restoran var, hardan tapım? Axtaran tapar Moskvada analoğu olmayan geniş, işıqlı, milli ruhumuza oxşayan 150, 300, 400 nəfərlik insanları olan ailəvi istirahət mərkəzi Açaq Qurmanov artıq ixtiyarınızda. Milli mətbəximiz, milli aşbazlarımız, elə milli qulluğumuz Kaşinskaya şosesi ev 51 korpus 3-də Açaq Qurmanov restoranında. Allah xoşbəxt eləsin.